U-37 sualtı qayığının komandiri təyin edilmiş Viktor Erin hərbi qabiliyyətini nümayiş etdirməyə başlayır. O, elə Norveç sahillərindəki ilk əməliyyatda Almaniya ilə müharibə aparan ölkələrin, o cümlədən, Britaniyada daxil olmaqla 10 gəmini batırır. Bir gəmiyə isə güclü zərər vuraraq sıradan çıxarır. Erin ikinci əməliyyat zamanı isə daha 7 gəmini suda batıraraq İngilis və Fransız donanmasına güclü zərbə endirir. Müharibə illərində müttəfiqlərin ümumilikdə 26 gəmisini batıran Viktor Erin daha 24 gəmini zədələməklə sıradan çıxarıb. Onun bu xidmətləri və hərbi uğurları Almaniya donanmasının və Hitlerin diqqətindən yayınmır. Belə ki, Viktor Erin 1940-cı ilin 21 oktyabrında Dəmir Xaç ordeni ilə təltif edilir. Bundan 5 gün sonra yenidən birinci zabit kimi Admiral Dionysin qərargahına qaytarılır. Sonrakı illərdə Aralıq dənizindəki sualtı qayıqların koordinasiyasına rəhbərliyi həyata keçirən Hitlerin sevimli donanma zabiti 1942-ci ilin iyulunda Şimali Afrikadakı ezamiyyəti zamanı ağır yaralanaraq Britaniya hərbiçilərinə əsir düşür. Yaralı Viktor sağaldıqdan sonra Misirdəki hərbi düşərgəyə göndərilir. 1943-cü ildə isə hərbi əsir kimi dəyişdirilərək Almaniyaya gətirilir. Elə həmin il Admiral qərargahının birinci zabiti kimi xidmətini davam etdirmiş Viktor Erin 1945-ci ilin mayında yenidən Britaniya hərbiçilərinə əsir düşür. Bir neçə ildən sonra əsirlikdən azad edilən Viktor Erin müharibədən sonra Siemens şirkətində çalışmağa başlayır. Eyni zamanda Bonda yüksək vəzifədə işləyir. Bir sıra faktlara əsasən Viktor Erin bugünə kimi batırdığı gəmilərin sayına görə dünyada rekord göstərici əldə edib. Onun həyatı barəsində bir neçə bədii film və 5 sənədli film ekranlaşdırılıb. Qeyri-rəsmi məlumatlara görə Viktor doğulduğu Gədəbəyi unutmayaraq bir neçə dəfə rayona səfər edib. Viktor Erin 1997-ci ildə 90 yaşında dünyasını dəyişib.